Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Naxçıvan Ali Məclisinin keçmiş sədri Vasif Talıbovun səhhətində növbəti dəfə problem yaranıb. Naxçıvan xanının sağlıq durumu kəskin pisləşdiyi üçün Bakıdan gedən tanınmış həkimin müdaxiləsinə ehtiyac yaranıb. Yeni Sabah az xatırladır ki, vəzifədən istifa verdiyi ötən 40 gün ərzində Vasif Talıbov üçüncü dəfə tibbi yardım almaq məcburiyyətində qalıb. Onun səhhətinin pisləşməsi son vaxtlar xarakterik hal almağa başlayıb. Yaxın qohumlarından biri Yeni Sabaha bildirib ki, sabiq Ali Məclis sədrinin hazırki durumu heç də ürək açan deyil. O, son vaxtlar evinə qapanan və ətraf aləmdən tamamilə təcrid olunan Naxçıvan xanının 3 gün əvvəl insult keçirdiyini bildirib. Mənbə, sabiq məclis sədrinin ev şəraitində müalicə olunmasının səbəbini də açıqlayıb. Onun sözlərinə görə, Vasif Talıbov Naxçıvanda fəaliyyət göstərən tibb müəssisələrinə etibar etmir. O, Muxtar Respublikada keyfiyyətli tibb yardım alacağına inanmır. Qohumunun dediyinə görə, Talıbovun ev şəraitində müalicə olunmasının başqa bir səbəbi isə dilə-dişə düşməməkdir. Vasif Talıbov hesab edir ki, Naxçıvanda yaxud Bakıdakı tibb müəssisələrinin birinə yerləşdirilsə, bu fakt ictimaiyyətdən gizlətmək mümkün olmayacaq. Yəni, o, tibbi personalın media məlumat sızdırmasından ehtiyatlanır. Buna görə də keyfiyyətli tibbi yardım ala biləcəyi bütün klinikaların xidmətlərindən könüllü imtina edib. Yaxın qohumu onda bildirib ki, hazırda Vasif Talıbov üçün ən optimal variant qonşu İran və Türkiyədə müalicə olunmaqdır. Adının İran kəşfiyyatı ilə hallanması Talıbovun bu ölkəyə getməsini mümkünsüz edib. Keçmiş rəhbərin Türkiyədə müayinə və müalicə olunmaq arzusu isə baş tutmayıb. Ona ölkəni tərk etməyə məsləhət görməyə bilər.